Que montaron I see you, let me know. But the plan and see, just let me go. I'm on my knees when I'm begging, 'cause I don't wanna lose you. Hey, yeah, la da da da. 'Cause I'm begging, begging you. I put your love in the hand now, baby. I'm begging, begging you. I put your love in the hand now, darling. I need you. Salam maqlar, maqın yeni buraxışında xoş gəldik hər birinizi. Dostlar, musiqi ruhun qidasıdır deyərlər. Ona görə bu gün maqda harmoniyadan, musiqidən danışacağıq. Azıq xoş gördük sizi həqiqətən. Xoş gördük. Gəlişinizlə müəyyən bir rəh qatdınız. Dinamik başladıq verilişimizə. Təşəkkürlər, təşəkkürlər, minnətdaram. Yəni həqiqətən təşəkkür edirəm məni dəvət etdiyiniz üçün. Bu veriş həqiqətən mən çox bəyənirəm, çox xoşuma gəlir və həqiqətən bura gələndə sizdən pozitiv aura alıram yalnız. Biz də sizə təşəkkür edirik, biz də sizdən çox pozitiv aura aldıq və verişə dinamik başladıq. Azıq ilk olaraq sizə deyilə birinci sizi tanıyaq, sizi tanımayan izləyicilərimiz də daha tərəfli tanısın. Baxın, bu DJ-lik sahəsində necə gəldiniz, bu maraq sizdə necə yaradınız? Uşaqlıqda həmişə mən musiqi həvəsim olub, yalnız evdəkilərin tərəddüdünə əsasən istəmədiyim bir sahə üzrə getdim, təhsil aldım 4 il. Təbii ki, peşman deyiləm. Orada da təhsil aldığım müddətdə, orada da yəni bu fəaliyyətlə məşğul oldum və indi hal-hazırda həmin ki, bizdə təhsil aldığım Günəş Teatrının səs rejissoru fəaliyyəti göstərirəm və biz Türkiyəyə getdik və Azərbaycanı təmsil etdik. Və elə institut vaxtından artıq bu belə deyək, bu iş hobbi çevrildi professional bir işə belə deyək. Yəni hobbi olaraq başladınız və hobbi olaraq başladı, bəli, yəni həvəskar olaraq başladı və axırda belə deyək, professional işə çevrildi. Məncə çox mükəmməl alınır sizdə. Etiraf edək ki, hər bir işin çətinliyi olduğu kimi sizin işinizin də müəyyən çətinlikləri olur. İstəyərdik bu barədə bizə danışasınız. Hansı çətinliklər olur? Ötəsinə necə gəlirsiniz? Ümumiyyətlə bizim sahəmiz üzrə və hər bir sahədə olduğu çətinlik kimi bizdə də yəni çətinliklər olur. İstər belə deyək, istər rəqabət baxımından, istər iş baxımından hər cür çətinliyin üst-üstə gəlirik və ümumiyyətlə çalışırıq ki, sırf olaraq motivasiyadan düşməməkdir. Motivasiya düşməyə lazım deyil. Əziyyət çəkirsən, çəkirsən, bir də görsən ki, aldığın nəticə o deyil. Bəyənmirsən nəticəni və təzədən olaraq bir də oturub təzədən o belə deyək, işin üzərində çalışırsan. Yəni gecələr olmur, gündüzlər olmur. Yəni 3, 4, 5 artıq baxırsan ki, səhər asılır, amma yenə də çalışırsan ki, istədiyini əldə edəsən və istədiyini əldə etmək üçün hər bir sahədə olduğu kimi, bizim sahədə də yalnız çalışmaq və yalnız düzgün yöntəmdə və düzgün
belə deyək, düzgün istiqamətdə getmək lazımdır. Təbii ki, trendləri izləmək lazımdır, gündəmi marağını tutmaq lazımdır. Bəli, təbii ki, yəni biz də hamı olduğu kimi trendləri izləyirik. Düzdür, trendlərdə elə bir musiqilər olur ki, heç xoşa gəlməz, olmur. Baxırsınız ki, məsəl üçün, biraz bayağı və dinləyicilər məcburiyyətdən mi qulaq asır, yoxsa yəni onu mən hər dəfə çalışam, analiz edirəm. Düzdür, hər dinləyicinin öz zövqü var. Amma baxırsınız ki, yəni bu musiqilər o deyil. Yəni hətta bəzi musiqilər var ki, halbuki o onun sözləri musiqi üçün yazılmayıb, amma ki onu musiqi halına çevirib 6-8 ritmi edib oxuyurlar və cəmaət də buna normal reaksiya verir. Acıq bax vurğuladınız ki, məs hər kəsin ayrı bir zövqü var da. Bizə lazım, bizə maraqlıdır ki, bu musiqidə harmoniya necə yaradırsınız? Ümumiyyətlə hansısa bir tədbirdə baxın bu zövqlərin hamısını necə tutursunuz bir yerdə? Yəni insanlara necə bir musiqilər armağan edirsiniz ki, onlar onların zövqünə uyğun olur? İnsanların zövqünə uyğunlaşmaq biraz gəliz məsələdir. Yəni mən bunu hər dəfə vurğulayıram. Biz tədbirlərə getdiyimiz zaman, məsəl üçün toy məclislərinə gedirik və toy məclisinə ən azı bir yarım saat, 1 saat qabaqcadan gedirik. Ki, baxırıq oradakı abu-havaya ki, məsəl üçün bunlar nəyə dinləyirlər, nəyə reaksiya verirlər, hansı dünya tərzi insanlar, ən azından belə deyək, insana baxdıqda artıq bilirsən ki, bunlar nə oxuyur və yaxud da ki, ora gətirdiyim müğənnilər, ansambl nə oxuyur, artıq bilirsən, bir görsə məclisə gedirsiniz ki, görürsünüz ki, elə bir musiqilər oxuyurlar ki, artıq mən ucu düşünürəm ki, bəlkə mən ev yəsin deyə mən çıxım gedin. Rauf, elə istəyirəm ki, DJ-li həvəsi olan gəncləri nəzərə alaraq, Azikdən xahiş edək, bizə bir iki şey öyrətsin. Qısa bir təlim keçin onda biz. Azik, burada gördüyümüz kimi bir çox düymələr var. Təbii ki, bilməyərək biz bu düymələrə toxunsaq, məncə müəyyən aparatı qarışdıra bilərik. Bizə qısa, məsələn, ilkin addımlar nədir bu aparatın istifadədə? Belə deyək, ilkin addımlar olaraq, burada yəni funksiyalar çoxdur. Məsəl üçün, burada funksiyalar çoxdur. Burada bunun tempi azaldırsınız, çoxaldırsınız. Və burada orada tempin yazısı var. Hər musiqinin, belə deyək, BPM-ləri fərqli olur. Və onları BPM-lə uyğunlaşdırmaq üçün ola bilər ki, 2-3 BPM fərqli olsun. Bəli, ya biz burada gördüyünüz kimi səsi artırmadan öncə biz növbəti musiqini dinləyirik. Dinlədikdə qulaqcıq vasitəsilə ona qulaq asırıq və çöldə gəldiyi səslə onu uyğunlaşdırırıq və burada gördüyünüz kimi burada o şkallar var da. Və onları üst-üstə qoyduqdan sonra artıq kodu veririk və dinləyici onu hiss eləmədən qulaq asır. Biz hazırda onu test edə bilərik. Məsələn, qulaqçığı taxsam, biz orada hansısa bir musiqini uyğunlaşdıra bilərik. İcazənizlə. Buyurun. Özünüzü etsiz. Bəli, indi siz... Baxın. Bəli. Belə deyək, burada görsün, burada 102 BPM, düzdürmü? Burada 103 BPM. Biz avtomatik olaraq, əgər biz birinizi musiqini qoyuruqsa, bunu 103 BPM-də biz hazırlayırıq. Eyni olmaları üçün, hə? Bəli, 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 eyni olsun, 103 BPM-i biz hazırlayırıq. Və hazırdan sonra biz bunu quick düyməsini basırıq və ondan sonra play-ə basırıq. Artıq ifa gedir mənə. Bəli. Bəli. Və artıq gedir. Və artıq getdiyi də siz bu musiqini qulaq asırsınız, düzdürmü? Və növbəti mahnı. İstəsən o yandan rahat idarə edər. Bura keçir. Hə, buradan. Və burada getdiyi zaman görsün bu musiqi gedir və burada görsün... Artıq səs var. Bəli, bəli. Mən bunu, yəni Fradan da, yəni o gəlir üst-üstə oturur. Və o artıq oturduğu zaman və artıq o siz xodu verirsiniz. Bəli. Çox. Keçək yerimizə, oradan davam edək. Bəs belə deyək də, hazırda DJ-li bilir ki, Azərbaycanda çox da inkişaf eləməyib, xüsusilə də Avropa ölkələrindən. Baxın, bu inkişaf etməməyin səbəbi sizcə nədir? Əvvəllər DJ deyiləndə, məsəl üçün də DJ deyiləndə artıq belə qəribə bir gəlirdi. Amma indiki hal-hazırda olan zaman DJ-lər çoxdur. Yəni, və ona görə də belə deyək, insanlar artıq bu, belə deyək, bu musiqiyə, bu zövqlü musiqiləri dinləmək üçün təbii ki, zövqlü DJ-yə və ehtiyac var. Belə deyək, sağlam rəqabət olmalıdır. Sən əgər kimisə işini bəyənmirsənsə, sən əgər kimisə işinə şübhə edirsənsə, sən birinci öz işinə bax. Əslində, bu kimi çətinliklərlə yanaşı, həm də maraqlı işiniz var. Çünki insanları əyləndirməklə yanaşı, özünüz də əylənirsiniz. Bəli. Bir daha təşəkkür edirik gəldiyiniz üçün, işlərinizə sizə uğurlar. Təşəkkürlər. Mən də həqiqətən hər ikinizə dəyən təşəkkürümü bildirirəm. Və sizin kimi pozitiv insanlarla, pozitiv aparıcılarla bir araya gəlmək, bir verişə gəlmək çox xoş oldu. İnşallah, inşallah. Hər zaman bildirə. İnşallah, çox sağ olun. Təşəkkürlər, minnətdarım. Madonna, qeyri-adi musiqi alətlərindən bağlı məlumatın var.
Düzünü desən, bir neçə musiqi aləti tanıyıram. Onlar da heç qeyri-adi deyil. Açığı mən də bilmirəm, amma Maqraq sənə bununla bağlı araşdırma süjeti hazırlayıb. Gəl birlikdə izləyək, bilməyən dostlarımız da bilsin. İzləyək. Necə? Mən tək kontrabasta. Hə. Dostlar, mən tək kontrabasta ifa eləyə bilməsəm də, o bunu çox yaxşı bacarır. Elə bugünkü süjetimin qəhrəmanı, kontrabasta ifaçısı Akşin Görüşovdur. Xoş gördük, Akşin. Akşin bizi bugün bu fərqli musiqi aləti ilə yaxından tanış eləyəcək. Akşin, istərdik ki, bizə kontrabasta alətinin yaranmasından tarixindən danışasan. Kontrabasta aləti Viola da Gamba ailəsinin üzvüdür. 16-cı əsrdən formalaşmağa başlamışdır. 1699-cu ilə qədər viola da gamba, bas viol, violon, digər adlarla adlandırılmış. 1699-cu ildə isə Aldoranzini'nin İskəndəriyyəli Sezar operasında partiturada ilk dəfə kontrabas olaraq qeyd olunmuşdur. Fransız bəstəkar Marin Mare isə öz Alciona operasında istifadə etmişdir. Kontrabas çox iri bir musiqi alətidir və gördüyümüz kimi müxtəlif parçalardan ibarətdir. Bu parçaların mahiyyəti, işi nədir? İlk olaraq gördüyünüz bu kontrabasın baş hissəsidir. Burada isə mexanikanı görürsünüz. Bu mexanika 1778-ci illərdə Berlinli usta Karl Ludwig Bachmann tərəfindən ixtira olunmuşdur. Daha sonra isə qrif hissəsini görürsünüz. Üstünə basaraq ifa edirik. Simlər isə mexanikaya bağlıdır. Podqrifnik mexanikaya bağlıdır. Daha sonra kontrabasın dayandığı şpil hissəsini görürsünüz. Kontrabas alətinin taxtaları demək olar ki, ön deka şam ağacından hazırlanır əsasən. Arxa deka isə ağcaqayın ağacından hazırlanır. Kontrabas yayının çubuğu fernambuq ağacından olmalıdır. Həmin fernambuq ağacından düzəldilən yaylar çox keyfiyyətli olur. Tüklər isə at tükləri, at quyruğudur. Dəstəyi qara ağacdan hazırlanır. Maqilar, indi isə Akşin gözəl dəyirmançı qız variasiyalarından mövzunu ifa edəcək. Qidasıdır deyiblər. Arada bir fərqli qidaları dadmağın da öz marağı var. Həqiqətən faydalı məlumatlar idi. Dostlar, indi studiyamızda qonağımız var. Qonağımız gənclərin sevimli musiqiçisi Gözəf Abbasdır. Buyurun. Gözəf, xoş gəlmişsiniz. Necə səhvanız necədir? Xoş gördük. Çox sağ olun mənə bura çağırdığınız üçün. Uzun müddətdir Maqda qonaq olmamışdım. Bəli. Yenidən qismət bugünəymiş. Bizim üçün də çox xoş oldu. Gözəf, bugünkü mövzumuz harmoniyadır. Bilirik ki, musiqidə harmoniya yaratmaq çətin məsələdir. Biraz istedad tələb edir. Bəs siz necə yaradırsınız musiqidə harmoniyanı? Baxın, mən belə düşünürəm ki, musiqidə mən əvvəlcə ixtisasım turizmdir. Yəni musiqi ilə əlaqəm yoxdur. Ona görə mən biraz işin nəzəri tərəfindən yox, hissi tərəfindən yanaşacağım. Musiqidə harmoniyanı tamam, nə qədər nəzəri olaraq inkişaf elətdirsəz, nə qədər də çalışıb, məsələn, notların üstündə nə qədər də yəni, çalışsaz, əsas birinci növbədə hissiyyat gəlir məncə. Yəni, musiqidə yaxşı harmoniya yaratmaq üçün, yaxşı bəstə yaratmaq üçün harmoniya əvvəlcə hissiyyatdan istifadə etmək lazımdır. Sonra digər qalan detallar, onsuz da formalaşır, mahnı hazırladırıq. Gözəf, müxtəlif məkanlarda çıxışlar edirsiniz. Təbii ki, müxtəlif məkanlarda da insanların fərqli zövqləri olur. Və siz necə, məhz insanların zövqlərinə oxşayan ifaları necə ifadə edirsiniz? Yəni, bunu necə, bu balansı necə qoruyursunuz? Səhnədə sırf çıxışları və məkanları soruşursunuzsa, normal olaraq
daha çox insanların, son zamanlar insanların nə dinlədiyinə daha çox önəm verirəm. Əvvəllər çıxışlarda ilk başlayanda belə daha dəliqanlı hərəkətlər, daha öz istədiyimi oxuyurdum, yəni özümü düşünürdüm. İndi insanlar məsələn çıxışlara gələndə yəni məndən məsələn dinləyib coverlardan və ya öz mahnılarından hansıları daha çox bəyənibsə sözün açığı birinci plana o mahnıları əlavə edirəm. Amma kommersiv işimiz yəni kommersiv olduğu üçün orada yəni insanları düşünməyə biraz məcburam. Orada hiss edirəm. Studiyaya girib öz mahnımı yazanda artıq ora mənim dünyam olur. Amma məkanlarda nə qədər də çətin olsa insanların nə istədiyini fikir verəmir. Yəni, biraz olanın zövqünə uymaq lazımdır, təbii ki. Bir də son zamanlar yazdığım heç vaxt hop-hop mahnılarında indi yemək üstündən misal verdim, daha asan olsun deyə. Mahnı hazırlayarkən hop-hopun xəngəl olmağına fikir verdim. Yəni, mümkün qədər, belə deyək də, Avropa alətləri, nə bilim, baraban, gitar falan, amma içəridə bir milli bir hava gedir davamlı. Təbii ki. Josef, ifa etdiyiniz mahnılarda rock və pop janrına daha çox üstünlük verirsiniz. Bəli. Ümumiyyətlə, necə düşünürsünüz? Azərbaycan gəncinin bu janra marağı nə dərəcədədir? Çox sevinirəm, çünki son zamanlar var. Təxminən 6-cı ildə artıq sadəcə rock məşğul oluram. Amma ilk başlardakı ilə indi gördüyüm, indi analiz elədiyim, müşahidə elədiyim çox böyük fərq var. Və çox sevinirəm. Sadəcə rock yox, ümumiyyətlə underground musiqi, müasir musiqi inkişaf eləyir. Bəli. Düz nə qədər də belə deyim də vətənim rock olsa da, mən istəyirəm ki bütün janrlarda öz dilimizdə mahnılar olsun. Bəli. Yəni fərqi yoxdur rock, R&B, blues, jazz. Hər janrda istəyirəm ki öz dilimizdə olsun. Bəli. Ona görə də yeni alternativ mahnılar içində sadəcə rock olmayacaq. Bəzi başqa janrlarda var. Özümü yazdım. Onları hazırlayıram indi. Josef, məkanların birində son zamanlar ifa etdiniz, canlı ifa etdiniz, dəşdi təsnifi. Artıq trend oldu demək olar ki, bütün gənclər sizdən o mahnının studiya variantını istəyir. Bilmək istəyirik ki, belə bir plan var mı sizdə? Var. Studiya, indi hal-hazırda studiyanı tamamlayırıq və deyərdim ki, ilk proyektlərindən elə biri dəşdi təsnifinin professional səs yazmasıdır, daha fərqli formada. Və o zaman biz buradan gənclərə deyə bilərdik, gənclər gözləyin, yes. Yaxın müddətdə dəşli təsnifin. Bəli, dəşli təsnifin studiya variantı gələcək. Dostlar, biz də elə bugün Josefin ifasında hop-hopu dinləyəcəyik. Məqəmlər qarşı dərdi bəhəmlər Ürəyim indi bərəmlər Salıblar aləmə bəxas bunlar Lal ola heykəs düşə başlarına Özləri boyda bir daş Ey fələk zülmünə yandır Bu necə dövr zamandır Kişi ahu fəğandır Məni yandırma amandır Ey fələk zülmünə yandır Dövr zamandır kişi Al fəğandır Məni yandır, məni yandır Necə əli gələnlər Darışır canıma gəmlər Darışır dərdi bəhənlər Ürəyim indi bərəmlər Sən amma Qanma, inanmırsan, inanma Fərəhlənə mənimlən utanmırsan, utanma Ey fələk zülmünə yandır Bu necə dövr zamandır Kişi ahu fəğandır Məni yandırma amandır Ey fələk zülmünə yandır Bu necə dövr zamandır Kişi ahu fəğandır Məni yandır, məni yandır Dövr zamandır kişi
Ah, fəğandır, məni yandırma, amandır. Ey fələk, sürmə yandır, bu necə dördü zamandır kişi. Ah, fəğandır, məni yandırma, amandır. Ey fələk, sürmə yandır, bu necə dördü zamandır kişi. Ah, fəğandır, məni yandır, məni yandır. Rauf, sən öz asidə vaxtlarını necə dəyərləndirirsən? Dostlarla görüşürəm, gedmək hansısa bir məkanda otururam, stres atıram, mən bəzən də olur çıxıram, dəniz kənarında gəzirəm, fərqli-fərqli, hər dəfə ürəyim istədiyini edirəm. Bax, elə sənin kimi düşünən bir qrup gənclər var ki, onlar öz asidə vaxtlarını xoş dəyərləndirmək üçün tango gecələri qururlar və orada rəqs edirlər, ətraflı maqaydiləyən sujetində. İzləyək. Salam gənclər, bugün boş vaxtlarını musiqinin və rəqsin harmoniyasına həsr edib milango gecələri təşkil edən tango sevərlərlə birlikdə. Elə gecə də hazırlıq gedir, gəlin birlikdə izləyək. Tango cəmiyyəti ənənəvi milonga axşamlarını keçirdir. Milonga axşamı sadəcə rəqs axşamı deyil, çünki burada tangoya məxsus bir etiket var. Tango hisslərin rəqsidir. Digər rəqslərdə hər hansı bir texnikanı öyrənirsiniz, onu tətbiq edirsiniz. Amma burada istənilən texnika lider tərəfindən, yəni kişi tərəfindən komanda olaraq xanıma bildirilir və xanım onu hiss edir, onu tətbiq edir. Yəni bu rəqsin özəlliyi ondadır. Heç bir rəqs əvvəlcədən qurulmur. Həmin an xanım nə hiss edirsə, onu edir. Milonga gecələrində insanlar həm əylənir, həm rəqs edir, həm bir-birinlə danışır, ünsiyyətdə olur. Təbii ki, milonganın öz qaydaları çərçivəsində. Mən öz xanımı görüb onunla rəqs etmək istəyirəmsə, qırağdan, yanından xanımla vizual kontakt yaradıram, ona baxıram. Xanım mənim dəvətimi görərək ona cavab verdi. Yalnız verdikdən sonra mən onun yanına yaxınlaşıb onu dəvət edirəm. Bu ünsiyyətin, bu bir-birimizlə kontaktın da elə şəkildə olmalıdır ki, rəqs edənlərə mani olmasın. Yəni, biz burada sizinlə bərkdən-bərkdən danışmaqla, yəni əsas rəqs edənlərə mani olmayaq. I'm really very happy to be here. Azərbaycan is a fantastic place. Mən doğrudan da çox şadam ki, buradayım. Azərbaycan fantastik yerdir, fantastik ölkədir. Və bir Argentinalı kimi mən özümü burada evdək kimi hiss edirəm. Bir çox səbəblərə görə. Amma əsas səbəblərdən biri odur ki, burada tango yaşayır. Onlardan çoxu Argentinada heç vaxt olmasa belə, həm rəqsə, həm musiqiyə dəyər verirlər. Bu, çox gözəl bir məqamdır ki, festival çərçivəsində Argentinalı rəqqaslar, Argentinalı musiqiçilər, yerli musiqiçilər və rəqqaslarla görüşüb bir yerdə sintez yaradırlar. Və bunları mən ömür boyu xatırlayacağam və dəyərləndirəcəm. Tango gecəsinin özəlliyi odur ki, çox vaxt elə olur ki, hansısa bir xanımı dəvət edirsən, ola bilsin ömrünüzdə birinci dəfədir görürsün o xanımı. Ola bilər ki, o ki, təcrübəmiz yoxdur bir-birinizlə oynamağın. Ona görə əlbət ki, müəyyən səhvlər olur. Amma ki, öz partnyorumla əlbət ki, demək olar ki, olmur. Bugünkü milonga gecəmizin sonuna çatdıq. Tangoda səhvlər olmur, çünki o həyat kimi deyil. Dostlar, gənclərlə bağlı yeni xəbərləriniz var. Mak xəbər vaxtıdır. Gənclər və İdman Nazirliyinin, Azərbaycan Gənclər Fondunun, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi yanında İctimai Şuranın təşkilatçılığı ilə gənc sahibkarların ikinci forumu keçirilib.
Forumda Gənclər və İdman Naziri Fərid Qayıbov, Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov, Gənclər Fondunun icraçı direktor Fərid Cəfərov çıxış ediblər. Bu forumun keçirilməsində mahiyyət əslində il ərzində dövlət tərəfindən gənclərə sahibkarlıq fəaliyyətində iştirak üçün, sahibkarlıq fəaliyyətinin təbliği üçün görülən işlərin həm hesabatıdır, eyni zamanda gənc sahibkarlarla bir ünsiyyət platforması kimi çıxış edir. Tədbirdə müvafiq dövlət qurumlarının və gənclər sahəsində fəaliyyət göstərən ictimai təşkilatların nümayəndələri ilə yanaşı, sahibkarlıq fəaliyyəti ilə məşğul olan və bu sahəyə maraq göstərən gənclər də iştirak ediblər. Çox xoşaldı ki, Azərbaycanın gənc idman sahibkarlarına da belə bir diqqət ayrılır və düşünürəm ki, bu tədbir öz növbəsində də həmin gənc sahibkarlara kifayət qədər faydalı olacaqdır. Forumda iştirak etməkdə əsas məqsədimiz öz layihəmizi daha da təkmilləşdirmək və layihəmizi gələcəkdə daha da inkişaf etdirməkdir. Forumda gənc sahibkarlar biznesin qurulmasına dair uğurlu təcrübələrini, bu sahənin inkişafına töhfə verə biləcək tədbirlər barədə fikirlərini də bölüşüblər. Bəli, həqiqətən də çox maraqlı təşəbbüsdür, Madonna. Eynən, razıyam sənlə. Dostlar, beləliklə, bugünkü buraxılışımızın da sonuna gəlib çatdıq. Ümid edirik ki, hər zaman olduğu kimi bugün də söz pozitiv əhval-ruhiyyəmizdən ötürə bildik. Bəli, yeniliklər üçün bizi sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun, salamat qalın. Hələlik.